Salam, riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Siz aşağı siniflərdən dördbucaqlının müxtəlif növləri ilə tanış olmuşsunuz. Məsələn, düzbucaqlı, kvadrat, romb, paralelogram, trapesiya. Sadaladığımız bu fiqurlar bir-biri ilə təsvirləri və xasiyyələri ilə fərqlənirlər. Lakin onların hamısının ümumi bir əlaməti var. O da, bu fiqurların bucaqlarının cəminin 360 dərəcə olmasıdır. Gəlin bu fiqurların fərqli əlamətlərinə nəzər salaq. Bu fiqurlar içərisində elə fiqurlar vardır ki, onların qarşı tərəfləri cüt-cüt, paralel və bərabərdir. Bugünkü dərsimizdə biz bu fiqurlar haqqında geniş məlumat alacaq. Bəli, bu təxmin etdiyiniz kimi paralelogramdır. Bundan əlavə biz paralelogramın xassələrini əks etdirən teoremlər ispat edəcəyik. Əvvəlcə gəlin paralelograma tərif verək. Qarşı tərəfləri cüt-cüt paralel olan dördbucaqlıya paralelogram deyilir. Yəni, AB paraleldir CD, AD paraleldir BC. İndi isə gəlin görək paralelogramın hansı xassələri var. Teorem 1. Paralelogramın qarşı tərəfləri konkurentdir. AB konkurentdir CD, AD konkurentdir BC. İspatı. Fərz edək ki, ABCD paralelogramı verilib. AC diaqonalını çəkək. Paralelogramın tərifinə görə AB paraleldir CD, AD paraleldir BC. Göründüyü kimi bucaq BCA və bucaq DAC daxili çarpaz bucaqlardır. Onda deyə bilərik ki, bucaq BCA konkurentdir bucaq DAC. Eyni qaydada bucaq DCA konkurentdir bucaq CAB. Bərabərliyin xassəsinə görə AC konkurentdir AC. Beləliklə, bucaq tərəf bucaq əlamətinə görə 3 bucaq ABC konkurentdir, 3 bucaq CDA alarıq. AB konkurentdir CD, AD konkurentdir BC. Bunlar konkurent 3 bucaqların uyğun tərəfləridir. Beləliklə, teorem ispat olundu. Teorem 2. Paralelogramın qarşı bucaqları konkurentdir. Bucaq A konkurentdir bucaq C, bucaq B konkurentdir bucaq D. İspatı. Fərz edək ki, ABCD paralelogramı verilib. AC diaqonalını çəkək. Paralelogramın tərifinə görə AB paraleldir CD, AD paraleldir BC. Gördüyünüz kimi bucaq BCA və bucaq DAC daxili çarpaz bucaqlardır. Onda deyə bilərik ki, bucaq BCA konkurentdir, bucaq DAC. Eyni qaydada göstərmək olar ki, bucaq DCA konkurentdir, bucaq CAB. Onda alarıq ki, bucaq BCA üstəgəl bucaq DCA bərabərdir, bucaq DAC üstəgəl bucaq CAB. Bu isə o deməkdir ki, bucaq A konkurentdir, bucaq C. Eyni qaydada digər diaqonalı çəkməklə bucaq B konkurentdir, bucaq D olduğunu göstərmək olar. Beləliklə, teorem ispat olundu. Bu xassələrin tətbiqi ilə bir neçə məsələ həll edək. Məsələ 1. Şəkildə verilənlərə əsasən A və B-ni təyin edin. Bu məsələni həll etmək üçün teorem 1-dən istifadə edəcəyik. Verilir. AB bərabərdir 4, BC bərabərdir 5B çıxılsın 2A. CD bərabərdir 2A, AD bərabərdir 3B üstəgəl 2A. A bərabərdir sual, B bərabərdir sual. Teorem 1-ə əsasən 2A bərabərdir 4, onda A bərabər 2 alarıq. 3B üstəgəl 2A bərabərdir 5B çıxılsın 2A.
Misalı həll etsək, B bərabər 4 alarıq. Məsələ 2. Şəkildə verilənlərə əsasən X-ı təyin edin. Əvvəlcə verilənləri qeyd edək. Verilir, bucaq B bərabərdir 5X, bucaq D bərabərdir 3X üstə gəl 60. Bu məsələni həll etmək üçün teorem 2-dən istifadə edəcəyik. Teorem 2-yə əsasən, bucaq B konkurentdir bucaq D. Onda 5X bərabərdir 3X üstə gəl 60. Alarıq ki, X bərabərdir 30. İndi isə paraleloqramla bağlı daha bir neçə teoremi isbat edək. Teorem 3. Paraleloqramın qonşu bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Bucaq A üstə gəl bucaq B bərabərdir 180 dərəcə. Bucaq C üstə gəl bucaq D bərabərdir 180 dərəcə. Bucaq B üstə gəl bucaq C bərabərdir 180 dərəcə. Bucaq A üstə gəl bucaq D bərabərdir 180 dərəcə. İspatı. Bildiyiniz kimi paraleloqramın daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Bucaq A üstə gəl bucaq B üstə gəl bucaq C üstə gəl bucaq D bərabərdir 360 dərəcə. Bu teoremi isbat etmək üçün teorem 2-dən istifadə edəcəyik. Teorem 2-yə əsasən qarşı bucaqlar konkurentdir. Yəni bucaq A konkurentdir bucaq C, bucaq B konkurentdir bucaq D. Bunu nəzərə alsaq, alarıq ki, bucaq A üstə gəl bucaq B, üstə gəl bucaq A, üstə gəl bucaq B bərabərdir 360 dərəcə. Vurmanın paylama xassəsinə görə 2 vurulsun bucaq A üstə gəl bucaq B bərabərdir 360 dərəcə. Bucaq A üstə gəl bucaq B bərabərdir 180 dərəcə. Bu qayda ilə paraleloqramın digər qonşu bucaqlarının da cəminin 180 dərəcəyə bərabər olduğunu göstərmək olar. Beləliklə teorem isbat olundu. Teorem 4. Paraleloqramın bucaqlarından biri 90 dərəcəyə bərabər olarsa, digər bucaqlar da 90 dərəcəyə bərabər olacaqdır. Bucaq A bərabərdir 90 dərəcə. Bucaq B bərabərdir 90 dərəcə. Bucaq C bərabərdir 90 dərəcə. Bucaq D bərabərdir 90 dərəcə. İspatı. Bu teoremi isbat etmək üçün teorem 3-dən istifadə edəcəyik. Teorem 3-ə əsasən qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Deməli, bu bucaqlardan biri, məsələn, bucaq A bərabər 90 dərəcə olarsa, alırıq ki, bucaq B bərabərdir 90 dərəcə. Teorem 2-yə əsasən bu münasibət paraleloqramın digər bucaqları üçün də doğrudur. Beləliklə, teorem isbat olundu. Qeyd edək ki, paraleloqramın bucaqları 90 dərəcəyə bərabər olarsa, bu fiqur düz bucaqlıdır. Düz bucaqlının tərəfləri bir-birinə bərabər olarsa, bu fiqur kvadratdır. Beləliklə, görürük ki, kvadrat və düz bucaqlı paraleloqramın xüsusi hallarıdır. Məsələ 3. Paraleloqramın bucaqlarından biri digərindən 80 dərəcə böyükdür. Paraleloqramın bucaqlarını tapın. Əvvəlcə verilənləri qeyd edək. Verilir, bucaq A bərabərdir X, bucaq B bərabərdir X üstə gəl 80. Bucaq A bərabərdir sual, bucaq B bərabərdir sual. Həlli. Bu məsələni həll etmək üçün əvvəlcə hansı teoremdən istifadə etmək lazım olduğunu təyin etmək lazımdır. Bu məsələni həll etmək üçün teorem 3-dən istifadə edəcəyik. Teorem 3-ə əsasən x üstə gəl x üstə gəl 80 bərabərdir 180. Tənliyi həll etsək x bərabər 50 alarıq. Deməli, bucaq A bərabərdir 50 dərəcə, bucaq B bərabərdir 130 dərəcə olacaq. Teorem 5. Paraleloqramın diaqonalları kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. AK konkurentdir KC, BK konkurentdir KD. İspatı. Fərz edək ki, ABCD paraleloqramı verilib.
Paralelogramın diaqonallarını çəkək. Burada alınan AKD və BKC üçbucaqlarına diqqət edək. İki paralel xətt və kəsən qaydalarını yada salsaq görərik ki, KAD və KCB bucaqları, eləcə də KDA və KBC bucaqları daxili çarpaz bucaqlar olub, cüt-cüt bərabərdir. Teorem 1-ə əsasən, paralelogramın qarşı tərəfləri bərabərdir. Üç bucaqların bərabərliyinin bucaq tərəf bucaq münasibətinə əsasən bu üç bucaqlar konkurentdir. Bu isə o deməkdir ki, AK konkurentdir KC, BK konkurentdir KD. Teorem isbat olundu. Teorem 6. Paralelogramın diaqonalları onu konkurent 2 üç bucağa bölür. Üç bucaq ABC konkurentdir, üç bucaq CDA. İspatı. Teorem 5-in isbatında qeyd etdik ki, AKD və BKC, AKB və CKD üç bucaqları cüt-cüt konkurentdir. Onda üç bucaq AKD üstəgəl, üç bucaq CKD konkurentdir, üç bucaq BKC üstəgəl, üç bucaq AKB. Alırıq ki, üç bucaq ABC konkurentdir, üç bucaq CDA. Teorem isbat olundu. Məsələ 4. Şəkildə verilənlərə əsasən paralelogramın diaqonallarını təyin edin. Əvvəlcə verilənləri qeyd edək. Verilir. AK bərabərdir 5A, KC bərabərdir 3A üstəgəl 24, DK bərabərdir 2B üstəgəl A, KB bərabərdir 4B. AC bərabərdir sual, DB bərabərdir sual. Həlli. Bu məsələni həll etmək üçün teorem 5-dən istifadə edəcəyik. Teorem 5-ə əsasən AK konkurentdir KC, BK konkurentdir KD. Onda alarıq ki, 5A bərabərdir 3A üstəgəl 24. Tənliyi həll etsək, A bərabər 12 alarıq. AK bərabərdir 5A bərabərdir 12 vur 5 bərabərdir 60. Teorem 5-ə əsasən AC bərabərdir 2AK. O da bərabərdir 120 cm olar. Eyni teoremə əsasən digər diaqonalı da tapa bilərik. A-nın qiymətini yerinə qoymaqla B-nin qiymətini təyin edək. 2B üstəgəl A bərabərdir 4B. 2B üstəgəl 12 bərabərdir 4B. Beləliklə alarıq ki, B bərabərdir 6. B-nin qiymətini yerinə yazaq. KB bərabərdir 4B bərabərdir 24. Teorem 5-ə əsasən BD bərabərdir 2KD bərabərdir 48 cm alarıq. Beləliklə aldıq ki, verilən şərtləri ödəyən paralelogramın diaqonalları 48 cm və 120 cm-dir. Beləliklə, bugünkü dərsimizdə biz paralelogramın xassələrini öyrəndik. Bu xassələrin tətbiqi ilə bir neçə məsələ həll etdik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.